Mükemmel Mukabele Partiyası'ndan olan deputat Sergey Bagratyan deyip ki, Azerbaycan neyse değişmek için bize heç birlikte edilmez. Ola bilsin ki, hansısa kentle bağlı mübahisəli məsələlər olsun. Oturup xəritələrlə müzakirə edək. Deputat qeyd edib ki, Azərbaycanın İrəvanı və Cermuqu tələb etməsi də mümkün deyil. Biz BMT-yə daxil olan 200 dövlətdən biriyik. Sərhədlərimiz də bəllidir. Baqratyan bildirib ki, Paşinyanın kadastrla bağlı dedikləri isə yanlış anlaşılıb. Paşinyan demək istəyir ki, Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası aparılmayıb. Lakin bu o demək deyil ki, ciddi satma ola bilər. Təbii ki, bizim sərhədlərimiz var, bu həm də Almata bəyannaməsi ilə o cümlədən BMT-yə daxil olan zaman təqdim etdiyimiz xəritə ilə müəyyən edilir. Erməni deputat daha sonra iddia ilə də çıxış edir. Biz Azərbaycanın sərhədlərimizi tanımağa məcbur edəcəyik. Bütün ölkələrin ərazi bütövlüyünü tanıyan beynəlxalq normalar var. Sülh müqaviləsinin bağlanması vaxtı gələndə Bakı bu tələblərə diqqətlə qulaq asacaq və sakit şəkildə qoşunlarını sərhəddən çıxaracaq.